Qazağın 7 kəndinin Azərbaycana qaytarılması sazişin əsas bəndlərindən biridir. Türkiyə Prezidenti də şəxsən bildirib ki, həmin kəndlər Azərbaycan ərazisidir və geri qaytarılmalıdır. Biqaz xəbər verir ki, bu sözləri redaktor Aza açıqlamasında Qabil Hüseynli bildirib. O deyib ki, həmin ərazilər yüksək strateji əhmiyyətə malikdir. Oradan böyük bir yol keçir. Həmin yolda 7 kənddə geri qaytarılacaq. Qazağın 7 kəndi Laçın üçün müəyyən olunmuş zamanda geri qaytarılmalıdır. Ermənilər aranı qatmağa çalışırlar. Bu səbəbdən daha ehmalca hərəkət edirik. Onsuz da 7 kənddə nə erməni yaşayır, nə azərbaycanlı. Ermənilər oranı xarabalığa çeviriblər.